Yəni Mət bəy, əslində Ermənistanda bu gün baş verənlər, yəni ard-arda Ermənistanın Rusiyadan uzaqlaşması, bu istiqamətdə konkret addımlar atması biz azərbaycanlıların 10 illiklər ərzində arzuladığımız bir prosesdir. Yadınızdadır mı, əziz həmvətənlər? Biz hər zaman şikayətlənirdik, gileylənirdik ki, bu Ermənistan regionda Rusiyanın forpostu olmasaydı, region inkişaf eləyərdi, dayanıqlı sülh olardı, hamımız birlikdə Avropaya inteqrasiya eləyərdik. Burcu babalarımızın hələ bir əsr bundan əvvəl başlatdığı o Zaqafqaziya inteqrasiya prosesi gedərdi və hamımız bir-birimizlə savaşmaq, qan tökmək, övladlarımızı itirmək, var dövlətdən məhrum olmaq əvəzinə inkişaf eləyərdik. Biz bunu hər zaman arzulayırdıq. Nəhayət uzun çəkdi, amma nəhayət Ermənistanda belə bir vəziyyət yaranıb. Əlbəttə ki, bu vəziyyətin yaranmağında bizim ordumuzun əldə elədiyi hərbi zəfərlərində böyük rolu var. Başa düşüblər ki, bu savaş ham üçün zərərlidir, onlar üçün daha da zərərlidir. Və indi Ermənistan ardıcıl olaraq Rusiyadan aralanır. Kollektiv təhlükəsizlik müqaviləsindən, başqa sözlə Rusiyanın öncülüyü elədiyi hərbi blokdan de facto ayrılmaq, onun son aylarda keçirilən heç bir toplantısına Ermənistan qatılmır. İndi də rəsmən elan eləmək ki, biz burada fəaliyyətimizi dayandırırıq. Və Rusiyanın hərbi bazalarında Ermənistan ərazisində heç bir mənası olmadığını vurgulamaq. Hələ Ermənistan mətbuatı biraz da uzağa gedir ki, İrəvan aeroportunun mühafizəsindən də Rusiya hərbçiləri uzaqlaşdırılacaq. Bunların hamısı ardıcıl addımlardır. Bəli, Ermənistan qərbə doğru gedir və bizimlə sülhə nail olmaqdan ötürü prinsip etibarilə öz konstitusiyasını dövlət gerbini də dəyişməyə razılaşır. Bu mütərəqqi addımlardır və biz bundan istifadə eləməliyik, əziz həmvətənlər. Biz bundan istifadə eləməliyik. Bu tarixi bir şansdır. Bu şansdan istifadə eləyib biz də regionda dayanıqlı sülhə getməliyik. Qaldı ki, hər iki tərəfin silahlanması, bəli, Ermənistan Hindistandan, Fransadan, başqa ölkələrdən də İrandan silahlar alır, silahlanır. Azərbaycan da çox silahlanır. Baxın, elə bu günlərdə elan elədilər ki, 1,7 milyard dollarlıq Pakistandan biz təyyarələr alacağıq. Deməli, bu Pakistan təyyarələri prinsipcə ola bilsin ki, Rusların MiG-29-undan, Su-25-indən bəlkə yaxşı təyyarədir. Amma axı hər halda Pakistan təyyarələri F-16 olmayacaq ki, Eurofighter olmayacaq ki, NATO-nun istifadə elədiyi təyyarələr olmayacaq ki. Niyə görə mən bunu belə deyirəm? Pakistana da böyük hörmətimiz var. Sağ olsunlar, Qarabağ savaşında bizə dəstək veriblər. Amma Pakistan elə doğrudan da müasir təyyarələr, NATO standartlarında təyyarə istehsal eləsəydi, elə qardaş Türkiyə niyə 23 milyardı ABŞ-la müqavilə bağlayıb verirdi? Bir halda ki, ABŞ açıq deyir ki, bu təyyarələrin elektron kilidləri məndə olacaq. Və xarici siyasətimiz birdən uyuşmasa, mən hər zaman bunu qapada bilərəm. Bunu bilə-bilə Türkiyəni idarə eləyənlər bizdən az mı bilir ki, onlar həmin gedib o F-17 Pakistan təyyarələri almaq əvəzinə daha da ucuzdur. Bir iki dəfə ucuzdur. Gedib deməli F-16 alırlar. Ona görə də bu əzafi xərclərdir. Ermənistan da bu kasıb vaxtında 2 milyarda qədər xaricdən silah almağa demək vəsait xərcləyir. Amma bunun hamısı bilirsiniz nəyə görədir? Sülh olmadığına görədir. Sülh həll olunmalıdır. Nə vaxta qədər bizim ailələr, uşaqlar, gənclər aclıq, yoxsulluq şəraitində yaşayacaqlar, amma biz deməli silah yarışmasına çıxacağıq. İndiyə qədər başa düşürdük, biz də heç nə demirdik. Torpaqlarımız işğal altındaydı, biz onu azad etməli idik. Azad etmişik. İndi sülh üçün şərait var. Var bu şərait. Bütün Avropada deyir. Təkcə Avropa desəydi, bəlkə siz şübhə eləyərdiniz. Gördünüz bu günlərdə, qardaş Türkiyədə dedi ki, sülh üçün unikal şərait var. Bu şəraiti, bu fürsəti qaçırmaq olmaz. Bəli, biz də sizə neçə aylardır deyirik ki, sülh üçün çox əlverişli şərait var. Bu şəraitdən istifadə eləmək lazımdır. Uzatmaq lazım deyil. İndi yəqin ki, məni dinləyən bu hökumətin adamları dərhal öz aləmlərində cavab verəcəklər ki, guya bizə F-16 satan varmı ki, biz F-16 almırıq, gedib Pakistan təyyarəsi alırıq. Bu saat indi bu dar məqamda bizə mütləq mi lazımdır 1,7 milyardlıq təyyarə? Sülhü imzalayandan sonra artıq bizim də Ermənistanın da üzərindən deməli götürüləcək həmin o hərbi embargolar, o hərbi embargolar bizə nəyə görə tətbiq olunub? Nə bizə, nə Ermənistana satılmırdı bu müasir NATO silahları. Ona görə bu tətbiq olunmuşdu ki, biz savaşırdıq.
İndi biz sülh imzalayandan sonra bizim üzerimizde artık o sanksiyalar olmayacak. Biz NATO ve Avrupa Birliği ile integrasiya gedəndən sonra elə necə Ermənistan NATO silahları alır, biz də NATO silahları alacağıq. Vaxtı ilə Türkiyə və Yunanistan olduğu kimi biz də deməli indi vahid məkana integrasiya eləyəcəyik. Həmin deməli Eurofighter-ı yaxud F-16-nı, başqa müasir NATO silahlarını biz də ala biləcəyik və o zaman hamı biləcək ki, biz Ermənistana görə silahlanmırıq, Ermənistan bizə görə silahlanmır. Nəsə bizim başqa narahatçılıqlarımız da var. Bizim problemimiz təkcə Ermənistanla bağlı deyil ki. O zaman da biz müasir NATO silahları alarıq. Yaxşı, biz istiqamətimiz əgər NATO-ya inteqrasiyadırsa, başqa yolu da yoxdur. Bunu dönə-dönə, hətta bu rejimin başçısı İlham Əliyev də deyir də dönə-dönə ki, biz Azərbaycan ordusunu Türkiyə standartında qururuq. Türkiyənin ayrıca bir standartı yoxdur ki, Türkiyənin hərbi standartı nədir? NATO standartıdır. Deməli, biz NATO standartına gedirik. NATO standartına gediriksə, bizim indi milyardlarla dollarlıq fərqi yoxdur. Pakistan, Rusiya, Belarus heç fərq eləməz. Digər ölkələrin NATO standartına uymayan silahlarını almağımız israfdır. Mənasız yerə bu pulu xərcləmək deməkdir. Ona görə də hesab edirəm ki, Azərbaycan bu yaranmış unikal imkandan istifadə eləyib nə etməlidir? Sülh fürsətini reallaşdırmalıdır. Mən rast gəlirəm və ürək ağrısıyla oxuyuram bu xəbərləri. Hökumətə yaxın media yazır ki, Ermənistan Rusiyaya xəyanət elədi. Rusiyanın filan siyasətçisi elan elədi ki, artıq bizim dostumuz Azərbaycandır. Yaxud filan deputat Rusiyada bəyanat verib ki, Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxandan sonra ərazi itirəcək. Onun ərazi bütövlüyünü qoruyan olmayacaq. Kim alacaq onun ərazisini? Nə deməkdir bu? Nəyə işarə edirlər? Yoxsa təzədən Kremlin ustanovkası ilə hücum eləmək, yeni bir savaş mı başlatmaq istəyirlər? Kimə lazımdır? Bu Azərbaycan xalqı bunu istəmir. Mən tam məsuliyyətlə deyirəm ki, bu bizə lazım deyil. Azərbaycan xalqı yeni bir savaş istəmir və bu yalnız Rusiyaya lazım ola bilər. Çox açıq şəkildə gəlin, baxın, görün, regionda Azərbaycanın ərazi bütövlüyü üçün kim çox yanırdı, kim çox dəstək verirdi? Türkiyə yoxsa Rusiya? Türkiyə. Ən ağır zamanda bizim yanımızda olan Türkiyə deyir ki, indi sülh zamanıdır. Əgər doğrudan da bizim üçüncü bir Ermənistanla savaşa ehtiyacımız olsaydı, necə birinci iki savaşda olduğu kimi Türkiyə yenə də deyərdi ki, buyurun, gedin Zəngəzur da Azərbaycandır. Demir. Niyə görə demir? Çünki başa düşür. Siyasətin mərkəzindədirlər. Dünyada nələr yarandığını, nələr baş verdiyini hamıdan yaxşı dərk edirlər. Azərbaycan, əgər Kremlin təlimatı ilə hansısa yeni bir savaşa cəlb olunsa, mən ümid edirəm ki, bu olmayacaq. Amma hər ehtimala qarşı fikrimi deyirəm, Azərbaycan hakimiyyəti xəbərdar edirəm. Bu, Azərbaycan üçün həqiqətən də çox ağır nəticələr verə bilər. Hərbi baxımdan, siyasi baxımdan, iqtisadi baxımdan ölkəni çıxılmaza salarlar. Ona görə də bəsdir yığışdırın bunu ki, sevinə-sevinə Ermənistan xəyanət edilmiş Rusiya, biz xəyanət eləmirik. Bu nə təbliğatdır? Rusiya uzun müddət Ermənistanı silahlandırmayıb, Rusiya o torpaqları işğal edib Ermənistanı verməmişdi. Xocalını törədən, 20 yanvarı törədən kim idi? İndi siz kimə sədaqətdən danışırsınız? Əgər siz Rusiya sədaqətli olacaqsınızsa, deməli Azərbaycan xalqına xəyanət eləmiş olacaqsınız. Ona görə də çox açıq və net olaraq istəyirəm, hər kəs bilsin bizim mövqeyimizi. Azərbaycan hakimiyyəti Rusiyanın istəyi ilə Ermənistanın Rusiyanın yanında boşaltdığı yeri doldurmağa həvəslənməməlidir. Azərbaycan müstəqil siyasət aparmalıdır. Rusiyanın batan gəmisinə minməməlidir. Azərbaycan Rusiyanın regionda ikinci savaş açmaq planlarında rol almamalıdır. Bu Azərbaycanın milli maraqlarına zidd olar. Ona görə də hesab edirəm ki, yaranmış fürsət həqiqətən də regionda davamlı sülhə imkan yaradar, regionun inkişafına, lüzumsuz hərbi xərclərin azalmasına, nəhayət bu ölkələrin, xalqların hamısının rifahına səbəb ola bilər. Hamımızda bir yerdə normal, demokratik dövlətlər qurub Avropaya inteqrasiya edə bilərik və bu seçim varkən Rusiya planlarında gedib iştirakçı olmaq xalqa xəyanətdən başqa bir şey olmaz.